Çoban ona emanet edilənə xəyanət edib. Məsuliyyətini üzərinə götürdüyü mal qaranı oğurlayaraq satıb. Faks, Aksu'da qeyd alınıb heyvan oğruları Qaxda da peyda olublar. Aksu'nun Yenilik kəndində təsərrüfatlardan birində işleyen çoban Qahir Eyvazov bəslədiyi heyvanlara gənim kəsilib. O, otlaq sahəsində xırdabuynuzluları tanımadığı şəxslərə satıb. Hadisədən xəbər tutan heyvan sahibləri dərhal rayon polisinə məlumat verib. Araşdırmalarla adı çəkilən şəxs saxlanılıb heyvanlar sahiblərinə qaytarılıb. Kəndin növbatına gelirdim. Mən növbatda olduğum vaxtı bir neçə heyvan oradan olmayıb satmışdım. Bənzər hadisə Qaxda da baş verib. Zaqatala rayon sakinleri Ülvi Bayramov ve tanışı Rafael Nəsirov bir neçə təsərrüfata qanunsuz yolla daxil olarak xırdabuynuzlu heyvanları oğurlayıb, şəxsi maşınları ilə heyvan bazarına aparıb, orada tanımadıkları şəxslərə satıblar. Rafaeli kafedən tanıyıram, bir yerdə kafedə işləyirik. Sonra getdik oğurluğa, Qaxdan iki dənə koyun oğradıq, iki dənə də bir götürdük. Qatırdıq, Aliyyat pazarına satdıq, pul yardı bölüldük. Faktlarla bağlı araşdırmalar davam edir. Agil Əsədov, Səbinə Həsənova, Südabə Sabir qızı, Ayırbə Xəbər.